Ah zənin ah, mənə naz etmə gibi el də bilir. El hələ səhlidir ahın tək, əsən el də bilir. Ali. Ruzqarım qara qaşın çək elə qara keçir. Ay aman, ay aman, ay dada, ay aman, ay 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 ay. Ruzqarım qara qaşın çək elə qara keçir. Halimi doğru cəmalə tökülən teldə bilir. Ay əzir qonaqlar, hey. Qansəli qəlb evin almış qara bəxtim, ey yar. Bu qara günlərimi gözdən axan seldə bilir. Aşığın dərdini divana bilər, aqil yox. Ey dan, ey dan, ey dan, ey dan. Aşığın dərdini Hacı Muxtar divana bilər, aqil yox. Mənim amma ürəyim dərdini aqil bilər. Aşığın dərdi divanə bilər alaraq, mənim amma ürəcim dərdini abil də bilər. Eşqimin mocu məni qərq eləyib bəhrində, əl əyar salmadım mı bəhri də sahildə bilir. Ay ağam, ay da. Çox yubandım. Ağa çox yubandım, məni məcnun elədi hicran. Ağa gəl məcnundə görməyəz. Çox yubandım, məni məcnun elədi hicranın. Dillərə düşdü adım, sirrimi cahildə bilir. Eşqi dərk eyləməyənlər, eşqi dərk eyləməyənlər. Ay, mənim mücrüm tanıyor. Eşqi dərk eyləməyənlər məni mücrüm tanıyor. Xəddü əndişəmi, rəftarımı ağa batildə bilir. Va, valla eldən qasıram, gizlərinəm gözlərdən, gözlərdən. Onu kafir de, müsəlman qail de bilir. Ay gözəllər gözəli, təkcə sənin aşıqı. Ay gözəllər gözəli, təkcə sənin aşıqım. Qaş gözəhli deyiləm, külli cəmail də bilir. Hadi də çox çalışır da, mən o əl yedirə. Feyzi didarı vəli, təyyi mərahil də bilir.